Ən böyük diasporumuzun mövcud olduğu Rusiyada yaşayan soydaşlarımız arasında qarşı duruma yenidən vüsət alıb. Rusiyadakı diasporun fəaliyyətində yaranan boşluqdan ilk olaraq iş adamı Rusiya-Azərbaycanlılar İttifaqını təsis etmiş Füzuli Məmmədov yararlanmağa çalışır. Məmmədov meydanı təmizləmək və alternativsiz diaspor lideri statusunu təmin etmək üçün çevrəsindəkilərlə birlikdə Rusiyadakı nüfuzlu soydaşlarımıza qarşı hücuma keçib. Onun açıq hədəfindəki ilk fiqur isə qeydiyyatı ləğv edilmiş UAK-ın prezidenti, Azərbaycanın hakim ailəsi ilə qohumluq əlaqələrinə malik, Rusiyanın yüksək hakimiyyət dairələri ilə sıx əlaqələri olan akademik Fazil Qurbanovdur. Nəzarətində olan media resurslarında Fazil Qurbanov əleyhinə kampaniyaya başlayan El Capone tərəfdarları diaspor uğursuzluğunun bütün məsuliyyətini akademikin çiyinlərinə yükləməkdədirlər. Mövzu ilə bağlı daha ətraflı Yeni Çağ saytında tanış ola bilərsiniz.